Azərbaycanın İstanbuldakı baş konsulluğunda təşkil olunan səsvermə prosesində seçicilərin öz iradələrini azad ifadə etmələri üçün bütün şərait yaradılıb. Ətraflı İstanbul üzrə xüsusi müxbirimiz Əhməd Əkbərovun video materialında. Azərbaycanın digər ölkələrdəki diplomatik korpuslarında olduğu kimi, İstanbuldakı baş konsulluğunda da bugün keçirilən prezident seçkiləri ilə bağlı bütün zəruri tədbirlər görülür. Konsulluqda Azərbaycan vətəndaşlarının səs verməsi üçün bütün imkanlar yaradılıb. Aprelin 11-də Azərbaycanda keçirilən prezident seçkiləri ilə əlaqədar ölkəmizin İstanbul şəhərindəki baş konsulluğunda fəaliyyət göstərən 17 saylı Yasamal 3-cü seçki dairəsi üzrə 53 saylı məntəqə üzrə səs vermə Türkiyə vaxtı ilə saat 8:00-dan başlayıb. Məntəqə Mərkəzi Seçki Komissiyasının tələblərinə uyğun qurulub, lazımı əyani vəsaitlər də təmin edilib. Məntəqənin girişində seçicilərin siyahısı asılıb. Məntəqə Seçki Komissiyası əvvəlcədən konsulluq qeydiyyatında olan vətəndaşlarımızın seçkilərlə əlaqədar maarifləndirilməsi üçün bütün zəruri işlər görüb. Burada seçicilərin öz siyasi iradələrini azad və demokratik şəraitdə ifadə etmələri üçün bütün şərait yaradılıb. Məntəqə Seçki Komissiyasında buradakı diplomatik missiyamızın əməkdaşları və onların səsvermə hüququna malik ailə üzvləri, İstanbulda daimi və müvəqqəti yaşayan vətəndaşların eləcə də bu şəhərdə qısa müddətli səfərdə olanların səsvermədə iştirakının təmin olunması üçün bütün tədbirlər görülüb. Səsvermə saat 19:00-dək davam edəcək. Əhməd Əkbərov, Bəhruz Niftəliyev, Azərbaycan Televiziyası, İstanbul.